Prezident İlham Əliyev seçkilərdə müşahidəçi qismində iştirakına görə Türkban nümayəndə heyətinə və müşahidə missiyasının bütün üzvlərinə təşəkkürünü bildirdi. Müşahidə missiyasının üzvləri prezident seçkilərində inamlı qələbə münasibəti ilə dövlətimizin başçısını təbrik etdilər. Onlar həm Şuşada, həm də Xankəndidə səsvermə prosesini müşahidə etdiklərini məmnunluqla bildirdilər və bunu tarixi məqam kimi qiymətləndirdilər. Prezident İlham Əliyev bu seçkilərin tarixi hadisə olduğunu deyərək, ailə üzvləri ilə birlikdə Xankəndi şəhərində təşkil olunmuş səsvermə prosesində iştirak etdiyini xüsusi vurğuladı. Qonaqlar bildirdilər ki, prezident İlham Əliyevin ali başkomandanlığı ilə Azərbaycan xalqının Qarabağ zəfəri bütün türk dünyasının zəfəridir və bu türk dünyasının özünə inamını daha da gücləndirib. Söhbət zamanı Türk dünyasının bir ailə olduğu və bu çərçivədə əməkdaşlığın bütün sahələrdə daha da dərinləşdirilməsinin və genişləndirilməsinin vacibliyi qeyd edildi.